ليس كمثله شيء ليس كمثله شيء وهو السميع البصير. بسم الله الرحمن الرحيم. الحمد لله رب العالمين، والصلاة والسلام على أشرف الأنبياء والمرسلين نبينا محمد وعلى آله وأصحابه أجمعين. رب اشرح لي صدري ويسر لي أمري واحلل عقدة من لساني يفقه قولي. اللهم علمنا ما ينفعنا وانفعنا بما علمتنا وزدنا علما. وبعد، ən birinci Allah Azze ve Celle'ye həmd və sənalar olsun ki, Allah Azze ve Celle bizləri bir araya cəm edib. Allah Teala'nı istəyirəm ki, bizim o toplanışımızı xeyirli bir toplanış eləsin. Biz bu məclisdən bağışlanaraq çıxan qullarından eləsin. Və qardaşların da, yəni qardaşlardan aldığım, yəni yaxşı xəbərlərdən biridir ki, odur ki, inşallah burada gələn həftədən davamlı qardaşların dərsləri olacaq, qardaşlar fayda verəcək. Yəni elm məclislərinin olması həqiqətən bir yerdə, bir məntəqədə elm tələbələrinin, elm əhlinin gəlib müsəlmanları faydalanması həqiqətən də o yerin əhli üçün bir Allahın bir nemətidir. O yüzden yəni bu qısaca həm öz nəfsimə, həm də sizlərə elmə rəğbətləndirmək, elmin dəyərini bilməmiz üçün qısa bir nəsihət etmək istəyirəm və həmçinin elmi kimdən götürmək lazımdır, kimlərdən elm götürülür, bu barədə danışmaq istəyirəm. Peyğəmbər sallallahu aleyhi və səlləm elm öyrənməyin vacibliyini bir hədisdə bəyan edərək buyurur ki, elm öyrənmək hər bir kişi və qadın müsəlmana farzdır. Hər bir kişi və qadın müsəlmana, hər bir müsəlmana fərzdir. İstər kişi olsun, istər qadın olsun. Və insan Allah Azze və Cəllənin dinindən ona fərz etdiyi məsələləri öyrənməsi, bilməsi gərəkir. Hər bir müsəlmanın bunu öyrənməsi lazımdır. Və elmin şərəfi, elmin dəyəri haqqını Allah qəsədə deyirdir. İbadət, nafilə ibadətlərin içində ən üstünü Allah Azze və Cəllə dinini öyrənmək, öyrətməkdir. Və ona görə də Allah Azze və Cəllə elmi daşıyan insanları şərəfləndirib, onların dəyərini, məqamını Quran-ı Kerimdə nə qədər ayələrdə bilir. Cənab Peyğəmbərimiz sallallahu aleyhi və səlləm də hədislərdə o insanların hansı məqam sahibi olduğunu bəyan edir. Və elm öyrənmək haqqında Rasulullah sallallahu aleyhi və səlləm bir hədisdə buyurur ki, Mən sələkə tariqan yəltəmisu fihi ilmən səhhədallahu ləhu bihi tariqan iləl cənnə. Kim elm yolunu tutub gedərsə, Allah Azze və Cəllə onun cənnətə gedən yolunu asanlaşdırar. Yəni, mücərrəd sənin elm yolunda olman, yəni biz baxmırıq, elmi əldə etdin mi, etmədin mi? Öyrəndiyin elmi əməl etdin, əlavə bu əlavə savablardır. Bundan əlavə, mücərrəd sənin elm yolunda, niyyətvi düzəldər elm yolunda olman nə deməkdir, qardaşlar? Bu, ixo verəndə sizə təsir edəcək sonra. Elm yolunda sənin olub olman, mücərrəd bu sənin cənnətə gedən yolun asanlaşması deməkdir. Elm yolunda olman, sənin cənnətə gedən yolunun asanlaşması deməkdir. Allah Azze ve Celle elmi daşıyanların şərəfini, mənziləsini bir ayədə belə bəyan edir ki, Atara buyurur ki, Şəhid Allah ennehu la ilahe illa huva vəl mələikətü və ulul ilmə qaimən bil qist. Allah şahidlik edir ki, ondan başqa haq bir ilah yoxdur. Həmçinin mələklər də və elmi daşıyan insanlar da adilliklə buna şahiddirlər. Allah Azze ve Celle özünün şahidliyi ilə bərabər mələklərin və elmi daşıyan insanların şahidliyini gətirir. Və bu da elmin mənziləsini, elmin dəyərini bizə bəyan edir. Həmçinin Allah Teala buyurur ki, İnnəmə yaxşallaha min ibadihil uləmə Allahdan yalnız alim olanlar qorxar. Yəni insanın Allah qorxusunun miqdarı nəyin olur? Elmi ilə. Nə qədər Allahın dinindən öyrənərsənsə, bilərsənsə, bir o qədər də sənin Allah qorxun artacaq. Ona görə insan Allahın dinini öyrənməyə həris olmalıdır, çalışmalıdır. Həmçinin Allah Teala Quran-ı Kerimdə buyurur ki, Qul həl yəstəvilləzinə yələmunə vəlləzinə lə yələmun. De ki, heç bilənlərlə bilməyənlər bir ola bilərmi? Heç bilənlərlə bilməyən. Xeyr, heç zaman bir ola bilməz. Və ona görə insan Allah Azze və Cəllənin dinini öyrənməyə çalışmalıdır.
dinində fəqih olmağa çalışmalıdır. Çünki bu Allahın sənə xeyir istəməyindən irəli gələn bir şeydir. Çünki Peyğəmbər sallallahu əleyhi və səlləm buyurur ki, kim Allah kimin üçünsə xeyir istəyir, bunun üçün xeyir istəyərsə ona nədir? Dini başa düşənlərdən edər, dində fəqih edər. Yəni bunun üçün insanın çalışması lazımdır. Bunun da əldə etməyin yollarından biri, ən önəmli yollarından biri elmi elm əhlindən almaqdır. Elm məclislərinə həris olmaqdır. Sən bil ki, bu sənin sənə havadan, sudan yəni daha çox vacibdir. Yəni yemək içməyin içində gündə 3 dəfə yeyirsən. Amma dinə sənin gün hər saniyəndə gün ərzində sənin dinimə ehtiyacın var. Yuxudan qalxırsan, dinə ehtiyacın var. Hansısa zikir etməlisən. Paltar geyinirsən, ehtiyacın var. Sabah namazı necə qılacaqsan, sənin dinə ehtiyacın var. Ondan sonra zikirlər. Sonra duha namazı. Sonra gün orta və gün evdən çıxarkən, evə girərkən. Sənin gün sabah zikirləri. Sənin gün ərzində, yəni dinimiz sənə hər anını sənə öyrədir. Yəni sən hər anında, hətta yemək yeyərkən sənin dinə ehtiyacın var. Necə yemək lazımdır, hansı əllə yiyəcəksən, necə başlayacaqsan, necə bitirəcəksən. Hər bir halında sənin dinimə, dinimi öyrənməyə ehtiyacın var. Hər bir halında. Sənə yemək içməkdən nədir? Daha önəmli sənin dinimi öyrənməyindir. Ona görə heç zaman elm məclisi olanda demək ki, mənim işim var. Dünyanı işi elmdən üstün tutma. Elmdən üstün tutma. İş gözləsin. De ki, mənim elmim var, mənim dərsim var. Dünya gözləsin. Qaçmır ki. Amma biz nə edirik? Ən axırıncı ana qoyuruq. Bütün işlərimizi bitirək. Halımız olarsa, o da işədən sonra baxaq. Görək, olarsa bəlkə gəldik dərsə, yorğun olmarıqsa. Yəni ağır-ağır öyrə şərtlər qoyuruq ki, birincisi özümüzü elmdən məhrum edirik. Elm məclislərindən məhrum edirik. Zikir məclisləri, o məclislər ki, Peyğəmbər sallallahu əleyhi və səlləm onları cənnət bağçaları adlandırır. Hədisdə buyurur ki, cənnət bağçalarının yanından keçərkən istirahat edin. Sahabələr dedi, ya Rasulallah, bu dünyada cənnət bağçaları mı var? Peyğəmbər sallallahu əleyhi və səlləm deyir ki, bəlidir, elm zikir məclisləridir. Zikir məclislərini cənnət bağçası adlandırır. Həmçinin Rasulullah sallallahu əleyhi və səlləm, baxın qardaşlar, bir hədisdə buyurur ki, əgər bir toplum Allah evlərinin birində toplaşıb Allah azə və cələni zikr edərlərsə, Quran oxuyub bir-birlərinə öyrədərlərsə, yəni elm məclisinin sifətini Peyğəmbər sallallahu əleyhi və səlləm bizə xəbər verir. Buyurur ki, onlar üçün 4 müjdə verir. Onların dil üzərinə sükunət inər, sakinlik inər. Onları rəhmət bürüyər, mələklər onları dövrəyə alar və Allah da daha xeyirli toplumda, yəni mələklərin qatında onları zikr edər. Subhanallah, sən elm məclisinə gəl, heç bir fayda əldə etməsən belə, sənə bu bəs edir ki, Allah Azə və Cəllə sən həqir, zəif qulunu adınla çəkir, filankəs oğlu, filankəs deyə səni adınla adlandırır. Subhanallah, öz dərgahında, mələklərin qarşısında sənin adını çəkir. Yəni, heç bir fayda əldə etməsən, bu sənə bəs edir. Sahabələr biləndə ki, onun adı çəkilir, ağlayırdılar. Ayşə radiyallahu anhə, Ubeyr radiyallahu anhə, Ubeyr radiyallahu anhə, səhabəyə, Peyğəmbər sallallahu aleyhi ve sellem deyir ki, Allah azə və cəllə mənə əmr etdi ki, mən Quranı sənə oxuyum. Deyir, ya Rasulallah, mənim adımı mı çəkdi Allah? Deyir, bəli, ağlayır sahabə ki, Allah mənim adımı çəkdi deyə. Və sən bu şərəfə hər gün nail ola bilərsən. Lakin deyirsən, xeyr, mənim dünyam var. Kimsə demir ki, dünyanı tərk edə bütünlüklə. Allah sələ Quran-ı kərimdə buyurur ki, Vələ tənsə nasibəkə minə dünya. Dünyadan payını unutma. Lakin insan dünyası üçün ahirətindən də vazgeçməməlidir. Dünyası üçün ahirətindən vazgeçməməlisən. Dünya əslində sənin ahirətindən yardımcı olmalıdır. Sahabələr çalışırdılar, işləyirdilər, ehtiyaclarını ödəmək üçün. Lakin artıq vaxtı qalanda, həmən Rasulullah s.a.v. yanına gəlirdi. Ömər radiyallahu anh işləyirdi, lakin hər gün işləmirdi. Qonşusunla danışmışdı ki, pərəmiz bir gün işləyirik, bir gün Peyğəmbər s.a.v.in yanına gedirik.
Kim gedirse o gün eşittiği hadisleri akşam gelip danışır. İş var da, fırsat var. Neyinirəm gedib? Elə hər gün işləyirəm də. Edirdim onu, xeyr. Deyirdi ki, bir gündən bir işləmək mənim ehtiyacımı ödür, yetərlidir bu qədər. O gündə itirdiyim hədisləri də qonşum mənə danışacaq. Həmçinin də mən də qonşuma danışacam. Və yaxud kimsə ehtiyacından artığını işləyirdisə, bir dənə niyyətlə işləyirdi. İşləyim, sədəqə verim. Gedib odun daşıyırdılar bellərində. Nə üçün? O pulu sədəqə vermək üçün. Yəni, əlavə pullar, yatırımlar etmək üçün deyil. Sədəqə vermək üçün bunu edirdilər. Yəni, insan, yəni onlar üçün önəmli Allah Azəbə Cənin dinini öyrənmək. Ona Peyğəmbər s.a.v. yanında daha çox qalmaq idi. Ondan daha çox hədisə işitmək, daha çox elmə sahib olmaq idi. Onlar üçün önəmli olan bu idi. Və sən də bunun üçün çalışmalısın. Həmçinin Rasulullah s.a.v. bir hədisdə buyurur ki, Allahın yeryüzündə gəzən səyyah mələkləri var. Onlar elm məclisi gördükdə ora gələrlər. Orada iştirak edərlər. Və sonra Allah Azəbə Cəllənin dərgahına qalxarlar. Allah Azəbə Cəllə onlardan bildiyi halda onların haradan gəldiyini bildiyi halda onlar soruşar ki, haradan gəlirsiniz? Onlar deyər, ya Rabbi, sənin qullarının yanından gəlirik. Allah Azəbə Cəllə deyər ki, qullarım nə edirdi? Mələklər deyər, ya Rabbi, qulların səni zikr edirdi. Allah Azəbə Cəllə deyər, mələk, onlar məni görüblərmi? Mələklər deyər ki, xeyr, ya Rabbi, səni görməyiblər. Allah Azəbə Cəllə deyir ki, əgər görsəydilər, gör necə zikr edərdilər. Yenə də Allah Azəbə Cəllə bildiyi halda mələklərdən soruşar ki, qulların məndən nə istəyir? Mələkilər deyər ki, ya Rabbi, qulların səndən cənnət istəyir. Allah Azəbə Cəllə deyər ki, məyər onlar cənnət görüblərmi? Mələkilər, xeyr, ya Rabbi, görməyib deyərlər. Allah Azəbə Cəllə deyir ki, görsəydilər, necə istəyərdi? Allah təala istəyirəm ki, bizi Firdaus əhlindən eləsin. Və Allah Azəbə Cəllə yenə bildiyi halda soruşar ki, qulların mənə nədən sığınırlar? Mələkilər deyər, ya Rabbi, qulların sənə Cəhənnəm ateşindən sığınırlar. Allah Azəbə Cəllə deyir ki, məyər onlar cəhənnəmi görüblərmi? Mələkilər deyir ki, xeyr, ya Rabbi. Görməyib. Allah Azəbə Cəllə deyir ki, görsəydilər, necə sığınırlar. Allah Azəbə Cəllə istəyirəm ki, bizi cəhənnəm ateşindən qorusun. Amin. Və hədisin sonunda Allah Azəbə Cəllə deyir ki, mələkilərə deyir ki, siz şahid olun ki, mən onları bağışladım. Subhanallah, mən elm məclisində iştirak etdiyinə görə deyir, siz şahid olun ki, mən onları bağışladım. Mələkilər deyir, ya Rabbi, o məclisdə biri var idi, o məclis əhlindən deyildi. Yəni, elm üçün gəlməmişdi. Yoldan keçən bir insan olub, insanların toplaşdığını gördüyü üçün gəlmişdi. Allah təala deyir ki, onlara görə onu da bağışladım. Onlara görə onu da bağışladım. Çünki onlar elə bir toplumdur ki, onlarla oturan bədbəxt olmaz. İnsana şərəf olaraq bəsdir, əcr olaraq bəsdir ki, sənin elm məclisindən bağışlanaraq çıxırsan və sən necə bu halda elm məclisinə həris olmayasan, elm məclislərinə rəğbət göstərməyəsən. İnsan doğrudan da bu məsələdə səhlənkarlıq etməməli qardaşlar. Elmə həris olmalıdır. Elmin dəyərini bilməlidir. Baxın, Allah Azəbə Cəllə hətta heyvanlarda belə qardaşlar, heyvanlarda belə bilənlə bilməyən arasında fərq qoyur. Maidə surəsində Allah Taala öyrədilmiş itin tutduğunu sənə halal edir, öyrədilməmiş itin tutduğu isə haramdır. Əgər bu heyvanlarda fərq varsa, insanlarda necə fərq olmasın? Və elmə şərəf olaraq yetərlidir ki, necə ki, sələf imamlarından biri deyir ki, şərəf olaraq yetərlidir ki, elmi daşıyan da, daşımayan da ona nisbət olunanda sevinir. Yəni, birinə desən ki, ey özünün ən cahil insanına desən ki, ey alim desən, heç yazıb oxumağa belə, hərfi belə tanımır. Nədir bu, nədir? Onunla fəxirlənəcək. Özü də bilir ki, onda yoxdur. Alim olaraq adını çəksən. Bu elmin doğrudan da Allah qatında, ya hətta insanlar qatında dəyərli bir nemət olduğundan xəbər verir. Və cahilliyə rəzillik olaraq, zəllilik olaraq yetər ki, hətta onu daşıyana nisbət eləsən bir cahilə, ey cahil desən belə bundan qəzəblənir. Deməli, bu məzəmmət olunan bir sifətdir. Və insan da özündə o məzəmmət olunan sifət varsa, onu özündən qaldırmalıdır.
özündən uzaqlaşdırmalıdır. Necə uzaqlaşdıracaqsan bu sifəti? Elm öyrənməklə sən cahilliyi qaldıra bilərsən. Elm öyrənməsən sən o sifəti özündən necə qaldıracaqsan? Burada da bir məqam ya da şür qardaşdır. O da nə məsələdir? Yəni günümüzdə mən deyərdim ki, ən önəmli məsələlərdən biridir. Yəni danışaraq elm öyrənin faydalarla kimdən faydalanaq? Elmi kimdən alaq? Hər kəsdən elm almaq olar mı? Xeyr qardaşlar, hər kəsdən elm alınmaz. Peyğəmbər sallallahu aleyhi ve sellem sahabələrini bu şəkildə tərbiyə etmədi. Resulullah sallallahu aleyhi ve sellem vəhiy üçün sahabələrdən adamlar seçmişdi. Hər adamı mükəlləf etmirdi, qoymur, icazə vermirdi vəhiy yazmağa. Bu əmanətdir. Bu din əmanətdir. Allahın kəlamı əmanətdir. Bir yerə dəvətçi göndərəndə hər sahabəni, hər yəni təzə hidayət olmuş birini göndərmirdi. Elm sahibini göndərirdi. Yəmənə dəvətçi olaraq, eyni zamanda qazı olaraq göndərəndə kimi göndərdi Peyğəmbər sallallahu aleyhi ve sellem? Muazı göndərdi. Çünki Muaz haqqında hədis var ki, halal haramı ümmətindən ən çox bilən Muazdır. Muaz radiyallahu anh, şərəfli sahabə və Peyğəmbər sallallahu aleyhi ve sellem bir hədisə buyurur ki, qiyamət günü alimlərin önündə həşr olunacaq Muaz. Muaz radiyallahu anh cəmi 34 il yaşayıb. Özündən sonra hansı bir elmi qoyub getdi? Mədənədə ənsarlar arasında Quranı kamil, Peyğəmbər sallallahu aleyhi ve sellemin sağlığında Quranı kamil şəkildə əzbərləmiş 5 sahabədən biri idi. Muaz radiyallahu anh. Ənsarlardan 5 hafizdən biri idi. Hər adamı Peyğəmbər sallallahu aleyhi ve sellem elmlə mükəlləf etdim. Xeyr. Həmçinin sahabələr də belə idi. Sahabələr də hər adama güvənməzlər elm məsələsində. Xüsusən də fitnələr çıxandan sonra artıq nə deyirdilər? Sən bilənə ricaləq. Öz isnadımı bizə söylə deyə. O yüzden Muhammed bin Sirin rahimahullah nə deyir? İnnə həzəl ilmə dinun fənzuru əmmən təxudunə dinəkum. Bu ilm sizin dininizdir. Baxın dininizi kimdən götürürsünüz. Baxın dininizi kimdən götürürsünüz. Subhanallah, biz dünya işlərində qardaşlar, ən belə bəsit bir şeydə, hadicə bu telefonumuz xarab olanda soraqlayırıq. Ən yaxşı ustanı axtarırıq. Maşınımız xarab olanda ən yaxşı usta arayırıq. Hər bir məsələdə dünya evimizə təmir lazımdır, ən yaxşısını axtarırıq. İstər materyal olsun, istər usta olsun, ən yaxşı usta axtarırıq. Hələ sağlığımızdan danışmırıq. Bütün ölkəmi, hətta bəzən ölkəndəki həkimləri bəyənmirsən, xaricə üstürsən ki, yox, ölkəmdə yaxşı həkim yoxdur. Gidim xaricdə müalicə olun. Bunlardan daha çox qoruman gərəkən sənin dinin deyil mi, qardaş? Sən niyə dinini təhlükəyə atıb hər danışandan elm götürürsən? Hər danışandan elm götürülərmi? Hansı haqla sən dinini təhlükəyə atırsan? Bu Allahın sənə lütfidir. Bax, milyardların içindən Allah Azəbə Cəllə səni seçib. Hətta o müsəlmanların içindən də səni seçib. Doğru düzgün əqidəyə, doğru düzgün mənhəcə müvəffəq edib. Özü də ərəb olmadığın halda. Bir var insan deyə ki, mən ərəbəm, Quranı oxudum, özüm tapdım bu yolu, Quranın yolundan gedirəm. Sən heç Quranı da oxumağı bəlkə də bilmirsən, yaxud bilirsən oxumağı, başa düşmürsən mənasını, ərəb dili bilmirsən. Yəni, bu sırf Allahın sənə lütfüdür. Yəni, heç bir üstünlüyün yoxdur başqasından. Sırf Allah sənə rəhm edib, sənə hidayət verib. Onunda, qonşunda, qohumunda nə qədər insanlar var. Səndən də sağlıqlı insanlar var, səndən də pullu insanlar var. Yəni, səndən də canlı, cəsədli insanlar var. Amma görürsən ki, dindən uzaq, dindən xəbərsizdir. Eyni məhlədə yaşayırsan, eyni havanı odursan, eyni sudan içirsən. Amma Allah bəzən evin içində iki qardaş sənə hidayət verir, sənin qardaşına hidayət vermir. Deməli, bu nədir? Sırf Allahın sənə bir lütfüdür, rəhmətidir. Sən bu lütfü, bu rəhməti belə mi qarşılayırsan? Bunu təhlükəyə atmaqla mı qarşılayırsan sən? Kimdən gəldi elm almaqla? YouTube-u açım, kim qarşıma çıxdı qulaq asmaqla? Google-da qarşıma nə fətva gəldi ona baxmaqla?
Edemiyorsan dinimi korumuş olursan. Bu Allah'ın sana amanetidir. Ve bugünkü günü bazı, yani günümüzde bu meselede sehlenkarlığa yol veren kardeşler çoxalıblar. Sebep de son fitnelerin olması oldu kardeşler. Son fitnelerde günahlı günahsız insanların izine dil uzatıldı. İnsanlardan çekindirildi. Yarhamdallah. Hak ehlinden tehzir edildi. Kimse nefsine uyarak çekindirdi. Ve bu da insanlarda eks reaksiye sebep oldu. Bazı insanlar, ilim sahipleri bu meseleni başa düşürdüler, dərk edildiler. Ama bazı kardeşlerimiz bu meselede de sabit kalabilmediler. Bazıları o danışanlara uyudular. Bazı toplum insanlar ise onlara olan nifretinden onların tam eksil etmeye başladı. Dediler biz indi hamıya kulağı asacağız. Selefisine de kulağı asacağız. Sufisine de, ixvanına da, təkvirçisine de. Hamıya kulağı asırıq biz. Hamısı kardeşdir. Birincilerin tam eksil ettiler. Ne deyim, onlar necə azmışdılarsa bunlar da onun eksini ederek yazdılar. Necə ki bu ilk dəfə belə bir hadisə İslam tarixində tabiinlerin dövründə baş verir. Tabiinlerin dövründə hicrətin 64-cü ilində təhdid olaraq deyək, 64-cü ilində hicrətin ilk dəfə xavariclər firqəsinin formalaşması tarixi o ildən sayılır. Əzariqalar çıxır. Xavariclərin, qədim xavariclərin firqəsi olur. Və ondan sonra digər firqələr də töyür. İlk dəfə 4 dənə firqə olur xavariclərin. Əzariqalar, sufriyyələr, nəcdətlər, bir də ibadilər. Onlardan 3-ü yox olub, onların davamçıları yoxdur. Yəni ideya olabilsin, yəni indiki bəzi xavariclər o ideyaları daşısınlar. Amma o firqə adı ilə yaşamırlar o firqələr. Tək birisi qalıb, o da ibadilərdir Ummanda, Umman Sultanlığında, yəni onlar hakimiyyətdə olanlar, o etiqaddadırlar. Bunlar çıxanda, yəni hamısının ortaq nöqtəsi böyük günah sahibinin kafir olmasıydı. Lakin öz aralarında da ixtilaf etdiklərinə görə parçalanmışdılar ki, bunların uşaqları, kafir dediklərimizin uşaqları müsəlmandır, müsəlman deyil və yaxud uşaqlarını, qadınlarını öldürmək olar, olmaz da kimi şeylərdə ixtilaf edib öz aralarında parçalanmışdılar. Hər bir halda bunlar hamısı xəvariş kimi, əhlüsünlə alimləri hamısı ilə bərabər şəkildə mübarizə atıb hamısına rədd edirlər. Lakin yeni hidayətə gəlmiş insanlar və dindən xəbəri olmayan müsəlmanlar bunların bu batilinə batillə cavab verməyə başladılar. Dedilər ki, necə yani bunlar batil söz söyləyirlər? Bunların dediyi batildir. Necə yani bunlara müşrik deyirlər? Günah sahibine kafir, büyük günah sahibine kafir deyirlər. Büyük günah sahibi mümindir. İmanı kamil bir mümindir. Bunlar da bu tərəfdən azdılar. Xavarişlərin əməlinin, yəni o pis əməlinin nəticəsi olaraq onlara əks reaks olaraq murci əqidəsi yarandı. Murci əqidəsi bax belə yarandı. Sırf murci əqidəsi xavarişlərin əks reaksiyasından yaranır. Biz alimlər baxdılar ki, tabiinlər baxdılar ki, yeni bir firqə formalaşır, murci əqidəsi. Ondan sonra artıq iki cəbhədə onlar vuruşmağa başladılar. Həm xavarişlərə rədd etdilər, həm də murciyələrə rədd etdilər. Günümüzdə də eyni şeyi yaşayırıq. Bugünkü günü yəni Həddadi mənhəcinin vurduğu zərbə üzündən bəli, müməyyə bir mənhəc yaranıb qardaşlar arasında. Hamıya qulaq asanlar çıxıb aramızdan. Hər kəsdən elm götürürəm deyir. Baxmır kimdir, ixvandır, sufidir, kim olur olsun. Mən hamıdan elm götürürəm. Hamı qardaşdır. Belə bir din yoxdur qardaş. Heç zaman belə bir mənhəc, belə bir yol olmuyor. Alimlər kimdən elm alacaqsan onun üçün şərtlər qoyublar. Onun üçün qaydalar qoyublar. Hətta elm aldığın adam aldığın mövzuda xəta edir. Amma sən deyirsən ki, mən o mövzuda yox. Başqa bir mövzuda elm alıram, onda belə alimlər qadağan qoyurlar. İbn Aqil rahimehullah böyük hanbəli alimlərindəndir. Yəni, böyük kitabları var, onun Fünun adında kitabı var, yüz cildlərindəndir. O gəncliyində bir dənə Mötəzilə şeyxindən ərəb dilinin qrammatikasını öyrənir. Zamanın alimləri onu deyirlər ki, Allahdan qorx, o bidətçidən elm alma.
İbn Abi Rahimullah diyor ki, birincisi mən onun bidətçi olduğunu bilirəm. Baxın. İkincisi mən ondan onun mütezili əqidə məsələsindən ondan elm almıram. Mən ondan lüğətdə elm alıram. Üçüncüsü bu lüğəti ən yaxşı bildiyinə görə mən buna bundan alıram və bundan da ehtiyat edərək alıram. Yəni mən özümü dördüncüsü də mən elm sahibiyəm, cahil birisi deyiləm ki, o mənə şübhə salsın. Buruna belə alimlər deyir ki, sənin bu götdüyün yol xəta yoldur. Dəfələrlə bəyan edirlər, lakin qəbul etmir. Alimlər deyir ki, indi İbn Aqilin kitablarını oxuyanda deyir, baxırsan ki, nə qədər məsələdə mütəzilənin əqidəsinə müvafiq olubdur. O ərəb dili vasitəsilə buna, o ərəblərdə məşhur söz var, deyir, balın arasında zəhəri yedizdirib. Ərəb dili yoluna, buna nə deyir, əqidəsinə təsir edib. Baxırsan, bəzi məsələlərdə mütəzilələr kimi danışır. Kitablarını oxuyanda bunu görmək olur. O zaman heç zaman sələflər sübhana bidət əhlindən ayə deyəndə qulağını tutardılar ki, xeyr demə, dinləmək istəmirəm. Deyirdi ki, bidət əhli deyirdi sənə ayə oxuyuram. Deyirdi, oxuduğun ayə ilə qəlbimə şübhə sala bilərsən. Qəlb zəifdir. Və mən də o şübhə səbəbindən aza bilərəm. Ayəni belə dinləmək istəmirdilər bidət əhlində. Ha, biz nədir qulağımızı açırıq deyir, hamıdan dinləyəcəyik. Hamıdan elm götürəcəyik. Belə bir yol yoxdur qardaşlar. Və sələf alimləri elm aldığın insan üçün şərtlər qoyublar. Kimdən elm alacaqsan? Birincisi şərt, alimlər deyir ki, xaşyə sahibi olmalıdır. Allahdan qorxan birisi olmalıdır. Allahdan qorxan birisi olmalıdır. Necə ki, İbn Məsud radiyallahu anh buyurur ki, insana elm olaraq yetərlidir ki, Allahdan qorxması ona elm olaraq yetərlidir. Və insanın özündən razı qalması da ona cahillik olaraq yetərlidir. Və elm insanına xaşiyə gərəkdirən bir şeydir. Hətta İmam Şəbi rahimehullah'a bir gün biri deyir, ey alim deyə müraciət edir. İmam Şəbi deyir ki, İmam Şəbi rahimehullah deyir ki, Amir bin Şərah bin Şəbi deyir ki, innamal alimu men yaxşallah. Həqiqi alim Allahdan qorxandır. Yəni mənə alim demə. Deyir, alim Allahdan qorxana deyilir. Onun sələflər deyərdilər ki, biz birindən elm almamışdan qabaq onun namazına baxarıq. Onun Allah qorxusuna baxarıq, ondan sonra onunla elm alarıq. Bu önəmli bir məsələdir. Allahdan qorxmayandan elm alınmaz. Vara sahibi olmalıdır. İkinci şərt qardaşlar, onun ədəbə, əxlağa sahib olmasıdır. Gözəl ədəb üzərində olmasıdır. Ədəbi olmayanından elm alınmaz. Bəzi insanlar var, doğru əqidə sahibi, doğru mənhəc sahibi, lakin ədəbi yoxdur. İnsanlarla danışıq qaydasını bilmir. İnsanlarla müamilə qaydasını bilmir. İnsanları acılayır, insanlarla sərt danışır və yaxud başqalarına təqdir etmir. Ədəbdə naqislik var. Sələflər beləsindən ehtiyat edərdilər. Çünki insanlar gəlirlər bəzən sənin elmindən çox sənin ədəbindən götürmək istəyirlər. İmam Əhməd rahimehullahın dərsində 5000 adam oturardı. İmam Əhməd öz məscidində Bağdatda Müsnəd kitabını tələbələrinə rəvayət edərdi, danışardı, cəmaat da yazardı və dərsdə 5000 adam oturardı. Deyir, onlardan yalnız 500-ü hədisi yazardı. Yəni İmam Əhmədin dediyi hədisləri yazan nə qədər idi? 500 nəfər. Geridə qalanı yəni nə qədəri? 4500-ü deyir, onun ədəbindən, əxlaqından öyrənmək üçün gələrdi. Heç nə yazmazdılar, gəlib oturub dinləyərdilər. İmam Əhmədin ədəbini öyrənmək üçün gələrdilər. Hətta qardaşlardan biri danışır, bir alim dərsdə olur, gəlir bir məclisə, ayağını uzadır, başlayır danışmağa. Danışır, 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 qutarır. Qalxanda dərs qutarandan sonra deyir ki, haqqınızı halal eləyir. Ayağımda xəstəlik olduğu üçün ayağımı uzadası oldum. İnsanlar deyir, subhanallah, bunu başdan deyərdik. Sənin bir dənə sözünü götürmədik biz. Səhərdən danışdığımı dinləmirdik biz. Çünki ayağı uzatdığına görə. Yəni, ədəb, əxlaq məsələsi önəmlidir. Sələflər buna fikir verərdilər. Deyərdilər ki, biz həmçinin bəzilərindən vardır ki, biz onun
ədəbinə, əxlaqına, səmtinə baxardıq. Ondan sonra elm götürərdik. Həmçinin üçüncü şərt qardaşlar, elm alacağın insanda elmdə rasixlərdən olması, dərin elmə sahib olması gərəkir. 3-5 kitab oxuyandan elm alınmaz. İmam Şafii rahimehullah deyir ki, kim kitablardan fəqih olmaq istəyərsə, kitabları oxuyaraq fəqih olmaq istəyərsə, nədir? Haqq yola müvəffəq olmaz. Həmçinin deyirlər ki, kim kitabları özünə şeyx olaraq götürərsə, xətası doğrusundan daha çox olar. Bizim bir müəllimimiz var idi universitetdə. Müəllimimiz var, yəni universitetimizin böyük alimlərindəndir. Şeyx Muhammed Əbu Seyf Əl-Cəhani Hafizahullah. Bizə bir də dərsdə bir şeydən, bu məsələdən danışanda, alimlərdən tələqqi etmək məsələsindən danışanda, yəni bu önəmli məsələdir ki, elmi alimlərdən götürmək, bilənlərdən götürən, bu insanlardan elm götürülür. Kim ki elmi alimlərdən alıbsa, alimlərin dizinin dibində oturubsa, onlardan elm alınır. O bir dənə şeyx bir dənə fayda gətirdi ki, deyir mən deyir Fətul Bari-ni başdan ayağa oxudum İbn Həcərin Buxarinin şərhini ki, mən deyir gördüm ki, təxminən hər 2-3 səhifədən bir İbn Həcər Kirmani-nin sözünü gətirir. Kirmani İbn Həcərdən qabaq yaşamış və Buxarini şərh etmiş alimlərdəndir. İbn Həcər özündən qabaqçıların sözlərini də gətirir, öz sözünü də gətirir və hədisləri o şəkildə şərh edir, geniş şəkildə. Buxarinin şərhində. Və deyir ki, mən deyir fikir verdim ki, şeyx deyir ki, baxdım bir neçə səhifədən bir qalə Kirmani, Kirmani belə dedi və Kirmani sözünü gətirir və rədd edilir. Ona İbn Həcər cavab qaytarır. Hətta onun sözünü iptal edilir. Rədd edilir, onun xəta etdiyini bəyan edilir. Bu qədər, mən deyir ki, şeyx deyir, təəccüb elədim ki, Kirmani'nin niyə bu qədər xatası olsun? Doğrudan da baxırsan ki, İbn Həcərin ona cavabları tutarlı cavablardır. Yəni, istər-istəməz insanın diqqətini çəkir ki, bir alimin bu qədər mi xata edər? Yəni, hər alim xata edə bilər, bütün alimlərdə bu olan bir şeydir. Lakin, bu qədər çox xata etməsi deyir, şeyx deyir, mənim deyir, nəzərimi cəlb elədi və Kirmani'nin həyatını araşdırdım. Baxdım ki, demək olar ki, Kirmani'nin müəllimi olmayıb, elmi kitablardan alıb. Onun elmi kitablardan alması bu qədər xəta etməsinə deyir, şeyx dedi ki, səbəblərdəndir. Yəni ona görə də elmi nədir? O insanlar elmdə yəqinliyə, yəni yəqin bilən insanlardan elm alsan. Yəqin bilən insan da necə o onu bilir? Elmi tələqqi edərsə, alimlərdən alarsa. Və insan, o insanlar Allah qorxusu varsa, ədəbi əxlaqı yerindəsə və elmi də yəqinini bilirsə, heç zaman Allahın dinində elmsiz danışmayacaq. Bugünkü günü insanları pis günə qoyan nədir? Allahın dinində cahillərin danışmasıdır. Cahillərin nə gəldi danışmasıdır. Ümumi işlərdə elmsizlərin danışmasıdır. Peyğəmbər sallallahu əleyhi və səlləm bunu xəbər verib bizə, qiyamətin əlamətlərindən xəbər verdi ki, Səyəti aleykum sənavət xaddaət. Sizin üzərinizə aldadıcı illər gələcək. Hansı illər gələcək? Aldadıcı illər gələcək. Yükəzzəbu fihə sadiq və yusaddəbu fihə l-kəzib. Sadiq doğru danışanlar yalanlanacaq. İnsan onları yalancı sayacaq. Yalancıları insanlar doğru danışansa zənn edəcək. Aldadıcı illərdə. Və yu'təmənu fihə l-xain və yuxavvənu fihə l-mu'təmən. Xainlərə əmanət etibar ediləcək. Əmanətkarlar isə xain hesab ediləcək. Və yantiqu fihə r-ruveybida. Və o illərdə ruveybidalar danışacaq. Sahabələr deyir, ya Rasulullah, ruveybidalar kimlərdir? Deyir ki, ümumi dinin ümumi işlərində danışan səfihlər. Ümməti gərək maraqlandıran ümumi işlərdə nədir? Danışan səfihlərdir. Onlar danışacaqlar o zaman. Demək olar ki, o şeyləri biz bugün yaşayırıq. Böyük alimlərin dayandığı məsələdə cahillər çıxır asanlıqla nədir? Fətvalar verirlər. Və bəzi insanları da azdırıb öz ardınca aparırlar. Səbəb də nədir? İnsanların doğru mənhəc götürməməsi, elmi kimdən alacağını bilməməsi,
Bu kardeşler çok önemli meseledir. Yani ilmi yakinliğine bilenlerden alacaksın. Ve edeplerden neçə oldu bu edepler? 3. Ve edeplerden dördüncüsü alimler getirirler ki ilmi alimleri təqdir edenlerden ilm almaq. Alimlerin qədrini bilenlerden ilm almaq. Bir insan ki alimlerin qədrini bilməzsə, alimleri təqdir etməzsə, alimlere dil uzadarsa, ondan ilm alınmaz. Baxırsan ki, bəzi insanlar, yəni, hər hansı bir, biz demirik ki, təqridçi ol. Alimdir, falan alim dedi, hüccətdir sözü, xeyr. İmam Malik Rahimullah nə deyir? Hər kəsin sözü qəbul olunur və rədd olunur. Yalnız Peyğəmbər sallallahu aleyhi və səlləmdən başqa onun sözü rədd olunmaz. Amma o alimlərin sözünü də rədd edəndə ədəb çərçivəsində, əxlaq çərçivəsində rədd etmən lazımdır. Onları alçaldaraq, təhqir edərək deyil. Və yaxud elm tələbələrinə, Allahın dinini yayan, əziyyət çəkən, gecə gündüz əziyyət çəkən elm tələbələrinə din uzadaraq, onları aşağı görərək, özünü hər kəsdən üstün görərək, elə insan çox vaxtı haqqa müvəffəq olmur, xeyrə müvəffəq olmur. Sən doğrudan da Allah Azze ve Celle'nin dinini yayırsansa, həmişə özündən qabaqçılara qayıtmalısan. İmam Malik Rahimullah'a baxın. İmam Darul Hicra. Adam 4 haqq məzhəbdən birinin imamı. Peyğəmbər sallallahu aleyhi ve sellem məscidinin imamı idi. Şərqdən qərbə hər kəs onu sağlığında tanıyırdı. Mədinədə olmağına baxmayaraq, dünyanın hər tərəfində sağlığında onu tanıyırdılar. O zaman üçün Ətba Atabin idi. 3 xeyirli nəsildən biri idi, qardaşlar. Ətba Atabinlərdən idi. Kimdən ilm almışdı? Tabinlərdən ilm almışdı adam. İmam Malik Rahimullah deyir ki, bir məsələ var ki, deyir, vallahi mən 10 ildir o məsələni düşünürəm, deyir. 10 ildir o məsələni düşünürəm. Yəni, o məsələni İmam Malik racih görür. Doğru görür. Lakin deyir, özümdən qabaq hələ o məsələni deyən tapmamışam deyə demirəm deyir mən o məsələni. Məndən qabaq deyən olmayıb deyir. Amma mənə görə dəlillərə bu məsələ daha doğrudur. Lakin mən onu demirəm deyir. Baxın, ədəbinə baxın. Subhanallah, necə bir ədəb gözdür. Şeyx Albani Rahimahullah məscid namazının hökmü barədə danışanda, bilirsiniz, məscid namazının haqqında hədislər var. Peyğəmbər sallallahu əleyhi və səlləm buyurur, sizdən məhbiriniz məscidə daxil olsa 2 rükət namaz qılsın. Başqa hədisdə deyir, qılmamış oturmasın. Qadağan eləyir oturmağı. Başqa bir hədisdə xütbə verərkən içəri gələn sahabiyə deyir ki, nə deyir? Sən namaz qıldın mı? Deyir, xeyr. Xütbəsini yarımçıq kəsir. Onun üçün. Deyir, xeyr, deyir, qalq 2 rükət namaz qıl. Yəni, bu nə qədər yəni, məscid namazının önəmini bəyan edir. Şeyh Albani Rahimullah bu hədisləri gətirir və deyir ki, baxmayaraq, biz bilirik ki, məsələdə fəqihlər məscid namazının hökmünün təkid olunmuş sünnət olduğunu deyirlər. Vacib olduğunu demirlər. Şeyh Albani Rahimullah deyir, məndən qabaq kimsə vacib olduğunu desəydi, mən də vacib olduğunu deyərdim. Subhan, ədəbə bax. Əlində açıq aydın dəlillər var. Yəni, deyir ki, alimlərə edilən ehtirama bax. Deyir, məndən qabaq kimsə demiş olsaydı, mən də deyirəm, vacib olduğunu deyərdim. Deyir ki, bunların ümumiyyətdə bu 1400 ildə hamısı xəta edibdir. Vacib deməyiblər. Mən vacib deyirəm. Mən deyirəm. Elmi məndən götürür. Mən sizə belə qayda öyrədirəm. Bu ədəb deyil, qardaş. Mənim qoyduğum bir qayda var. Götürün məndən. Bilirsən, kimsən qayda qoyursan? Kimsən sən qayda qoyursan, qardaş? Biz yalnız nəql edənlərik, elmi sizə nəql edənlərik, çatdıranlarıq, oxuyub kitabdan tərcümə edənlərik. Bunlar tərəfi yoxdur bizdə. Nə özümüzdən qayda qoya bilmərik, nə özümüzdən dəlil gətirə bilmərik, özümüzdən nəsə bir dəlil uydura bilmərik. Xeyr, biz yalnız o alimlərin, bizdən qabaqçıların dediklərini sizə nədir? Çatdırmaqla mükəlləfik. Həmçinin qardaşlar, alimlər gətirirlər ki, İlmi götürmə məsələsində ədəblərdən biri də, yəni daha doğrusu şərtlərdən biri də nədir? Kimdən ilm götürülür? O insan ki, həyatının böyük hissəsini ilmə sərf edib. Yəni həyatından, yəni bir ay, iki ay ilm öyrənən, bu əslində bayaqçı qaydaya nədir?
bağlılıq təşkil edir. Yəni elə bir insandan elm götürür. Yəni bir ay, iki ay elm öyrənib artıq özünü elm əhli kimi qələmə verir. Xeyr. Sən mütəmkin olmalısan, yəqinliklə bilməlisən, şəriət elmlərini öyrənməlisən. Yəni hansı məsələdə məsələ dəlil varsa, həmən dəlillə hədis var. Hədisə mən hökm verirəm. Xeyr. Sən digər hədislərə bax. Bu hədisin özünə bax. Səhihdir, zəifdir, səhihdirsə bu nəsx olunub, olunmuyub. Biz bilmirik. Bunu biləndən sonra, əgər bilərsənsə, aydındır mı? Ondan sonra bir məsələdə hökm verirsən. Əli radiyallahu anh gəlir məsciddə görür ki, biri Allahın dinində insanlara fətva verir. Deyir, sən nəsxinə mənsub edirsənmi? Hansı ayəni nəsx etdiyini, hansı ayəni mənsx olduğunu, hökmü qaldırıldığını, qaldırılmadığını. Həmçinin hədislərdə deyir, xeyr. Deyir, o zaman sən həm həlak oldun və insanları da həlak etdin, deyir. Yəni, elə insanları qadağan edirlər danışmağa. Qadağan edirlər ki, dilinə sahib ol. Və son olaraq, qardaşlar, bir məsələni də qeyd edeyim. Yəni, biz az öncə dedik ki, yəni, elmin götürəcəyin adamın, bu nədir, saydıqlarımız nədir, kimdən elm alacaqsan onun sifətləridir. Lakin, alimlər bu sifətləri, bu şərtləri sayanda belə bir şərt qoymayıblar ki, adam xəta edə etməsin. Çünki hər kəs xəta edə bilər, hər kəs xətaya düşə bilər. Hər xətasına görə xəta edəni tərk eləsək, heç kəs qalmaz. Necə ki, İmam Zəhəbi rahimehullah gətirir, deyir ki, biz hər xəta edənin xətasına görə tərk etsəkdi, elm götürməyə alim qalmazdı. Elm götürməyə alim qalmazdı, deyir. İmam Zəhəbi rahimehullah özünün 30 cilddə bir kitabı var. Siyar ələmün nübələ. O kitab sırf İslam alimlərinin həyatı haqqındadır. Sahabələrdən başlayır, Abu Bakr, Ömər, Osman başlayır. Öz zamanına qədər, öz şeyxi İbn Teymiyyə daxil, hamısının həyatını yazıb. İslam alim, 700 illik İslam tarixində yaşamış, İslam alimlərinin hər kəsin həyatını oraya yazıb. Onların xətasını da, doğrusunu da, elmin hər bir şeyi bəyan edib. Orada da bu sözü dəfələrlə işlədir Siyar Aləm Nübələdə ki, biz hər xəta edənin xətasına görə tərk etsəkdi, o zaman elm almağa alim qalmazdı. Əhlüsünnənin böyük imamlarından, məsələn, İmam İbn Xüzeymə rahiməhullah, surət hədisində alimlər onun xəta etdiyini deyirlər, icmaya müxalif olduğunu deyirlər. Amma ona yenə də İmamul Əimmə, imamlar imam adını veriblər. Xəta edib adam, tövhid məsələsində xəta edib. Tövhiddə bir məsələdə xəta edib. İmam Əbu Hənifə, imam deyirik ağzımızda. İman məsələsində, əməlləri imandan görməmə məsələsində xəta edib. Alimlər rədd ediblər, bəli rədd ediblər. Lakin onun imamətindən, yəni onunla, yəni bidətçi kimi ondan davranmırıq. Yəni deyir, əksinə deyirik ki, Əhlüsünnənin imamıdır. Necə deyim, digər alimlər. Yəni İmam Malikin mi xətası olmayıb? İmam Şafii, hamısının xətaları olub. Necə digər İslam alimlərini. Bəzilərinin qədər məsələsində problem olub, tabiinlərdən olub, qədər məsələsində problem olub, bəzilərinin xuruc məsələsində problemi olub. Yəni, o fikirlərə düşüblər, tabiinlərdən olublar, məsələn, xüsusən də o vaxtı İbn Əşəsin fitnəsində. Təbii ki, onlar haqq bəyan olduqdan sonra qayıdıblar o xətalarından, dönüblər. Lakin alimlər, o bidətçidir, onun heç bir sözü götürülmür deyə müamilə edilmir. Çünki insan o şey, şəxs ki, usulları, əhlüsünnə usulları üzərindədir. Qur'an, sünnət və sələfin fəhmi üzərində gedir. Mənhəci budur. Mənhəciliyimiz nədir? Mənhəc bizim yəni dinimizi necə yaşayacağımız yolu bizə bəyan edən yoldur. Yəni bizim mənhəcimiz nədir? Qur'an, sünnə və sələfin fəhmi. Yəni Qur'an, sünnəni əsas olaraq götürürük. Necə başa düşürük onu? Öz başımızla deyil, bizdən qabaqçıların, sahabələr, tabiinlər, tabiinlərdən sonra gələnlər necə başa düşüblərsə, elə başa düşürük. Bizim yolumuz budur. Mənhəcimiz budur yəni. Məsələn, bəzi bidət əhlinin mənhəci nədir? Ağıldır. Ağıl nəyi qəbul edirsə, o hədisi qəbul edir. Ağıl qəbul eləmirsə, hədisə rədd edir. Bunun mənhəci odur. Və digər bidət əhli məsələn, mənhəci imamın sözüdür. Məsumlar deyir, belə deyibsə qəbul edirik. Məsumlar ayənin hədisinin əksinə də desələr qəbuldur. Yəni ayə hədisin əksini söyləyiblərsə, o zaman biz ayə hədisi qəbul etmirik. Əsas məsumun sözü, onun mənhəci o mənhəc. Mənhəc deyəndə bu deməkdir.
Yani gedən yoldur. Digərləri deyir ki, bizim təriqət şeyxləri nə deyirsə, bizim mənhəcimiz budur. Yəni, mənhəc dediyimiz, başa düşdünüz mü nə deməkdir mənhəc? Bir insanın mənhəci, əhl-i sünnətin mənhəcisə, Quran, sünnə və sələfin fəhmi üzərində gedən bir yoldadırsa, etdiyi bir, iki xətaya görə o kəsib atılmaz. Onun elmindən faydalanılır. Xətası bəyan olunur, daha doğrusu xəta onun üzünə bəyan olunur. Tövbə edərsə, qayıdarsa nə gözəl, qayıtmazsa o xəta ondan götürülmür. Baxın, şeyxlərdən biri gözəl bir fayda gətirir. Deyir ki, şəriətimizdə biz dərsin əvvəlində ovidləri barədə dedik ki, nədir? Ovidin tutduğu halaldır, düzdürmü? Tahir bin Aşur Təhrir və Tənvir kitabında Quranın təfsiri keçən əsrdə yaşamış Mərakeşdə alimlərdəndir. Quranın təfsirində gətirir Maide surəsinin həmin ayəsi var, ayəsinin təfsirində bir məsələ gətirir. Deyir ki, alimlər bir məsələdən danışıblar. Biz bilirik, qayda budur ki, o itin tutduğu, öyrədilmiş itin tutduğu halaldır. Öyrədilməmiş itin tutduğu haramdır. Bir itin də öyrədilib, öyrədilməmiş olduğunu nə zaman bilirik? Sahibi üçün tutarsa. Özü üçün tutub yiyirsə, deməli, o öyrədilməyib hələ. Amma sahibi üçün tutub gətirirsə, nədir bu? Deməli, öyrədilmiş itdir. Bu, artıq öyrənibdir buna. Təlim görüb. Deyir ki, alimlər bir məsələdə danışıblar. O da nədir? Deyir, əgər bir it, o iti, 50 dəfə sahibi üçün tutarsa, 51-cisini özü üçün tutmuş olarsa, o itin yenə tutduğu halal olur mu bizim üçün? Alimlər deyir, halal olur, deyir. Bir dəfəsi də ona əff olunur, deyir, bağışlanılır, deyir. Bir dəfə deyir, tutmasa nədir? Ona əff olunur, deyir. Yütəhəmməl anhu, deyir. Yəni, ondan təhəmmül olunur. Yəni, ona keçilir, onun üstü örtülür bir dəfə xətası. 52-ci yenə sənin üçün tutanda yiyirsən. Daha demirsən, yox, bir dəfə bu özü üçün tutdu, daha bundan sonra tutduqları haramdır, demirsən. Və deyir ki, şeyx deyir, subhanallah, əgər biz bir heyvanda 50 dəfə doğru hərəkət edib, 51-ci də yanlış etdiyində biz onun xətasını əff eləyirsə, 50 dəfə, 500 dəfə doğru edən bir alimin bir xətasında necə onu tərk edirik? Allahın dinini çatdıran gecə gündüz haqqı söylüyür, bu qədər haqq söylədiklərinin üstünə etdiyi bir xata ilə nədir? Xət çəkirik. Bu adillikdir mi deyir? Bu adillikdir, qardaşlar. Və insanları Allahın dinindən uzaqlaşdırmaqdır. Hər xata edəni bu xata etdi. O deyənlərin özlərinin vallahi xətaları yığılsa dağlar boyda xətalara çıxar. Kitablar yazılar onların xətalarından. Və insan, yəni xətaya qarşı necə müamilə edəcəyini sənə şəriətimiz öyrədib. Alimlər yol qoyublar. Xəta əhl-i sünnədən olan birindən baş verərsə, hətta sözündə ehtimal olunan bir şey olarsa nədir? O yaxşı yerə yozulur. Yox, yozulmağa imkan yoxdursa onun özünə bəyan olunur. Qəbul etməsə deyirsən ki, xəta edib. Amma ona etmədiyi şeyləri, adları qoşmaq bu əhl-i sünnənin yolu deyil, qardaşlar. Bu sələfin yolu deyil. Yəni, bu məsələni dərsin sonunda niyə qeyd elədim? Çünki yəni, biz yenə deyirəm, orta mövqədə olmalıyıq. Nə? Hər kəs, kim gəldi, elm götürürəm, mən problem yoxdur, hamı qardaşdır. Xeyr, bu mənhəc batil bir mənhəcdir. Bu doğru mənhəc deyil. Çünki bax, bu fitnələrdən sonra belənçi qardaşların deməsindən bəzi bidət əhli istifadə etdi. Bəzi yatmışlar oyandı. Dedi, aha, bu sələflər kimdən gəldi elm götürür. Biz də danışaq. Çünki qardaşlarımız var, məturidilərə qulaq asırlar. Əşarilərə qulaq asırlar. Deyir, fərqi yoxdur, özünə əhl-i sünnət deyir, problem yoxdur. İxvanlara qulaq asırlar. Təkvirçilərə qulaq asırlar. Deyir, əsad ödənə deyir, fayda verir, mən qulaq asacam. Onlar da bu günlərdə daha da aktivləşiblər. Ki, əlhəmdə fürsətdir. Onlardan sələflərdən nə qədər ovlaya bilsək, ovlayaq. Xeyr, qardaşlar, nə o mənhəc doğru deyil ki, hər xəta edənin xətasına görə vurasan, kəsəsən, onu elm götürməmək, bu da doğru deyil, nə də hər kəsə qulaq asacam demək mənhəc də doğru deyil. Doğru mənhəc orta yol nədir? Elmi öz əhlindən götürməkdir. Haqq mənhəc üzərində olanlardan
götürmek. Allah Teala istəyirəm ki bizi işini faydalananlardan eləsin. Bizi işini yaxşıdan tabulanlardan eləsin. Bizi sözlərimizdə, əməllərimizdə ixlaslı qullarına eləsin. Subhanakallahumma bihamdik. Eşhedü en la ilaha illa ente. Estağfuruka ve etûbü ileyk.